Onlar nə görüldüyünü bilmirlər. Onlar nə göstərildiyini bilirlər. Biz jurnalistlər, onlara nə göstərsək, onlar da onu heç kim gedib Qərbdə ə, o ictimai rəy sorğusu aparmayıb ki, hə. görəsən Ukraynaya dəstək çox aldıma, azaldıma. Hə. Biz desək çox aldı, çox aldı. İndi rus propaqandası, hə. xüsus Azərbaycanlılar, Rusiyada yaşayan azərbaycanlılar onu deyirlər ki, bax Qərb artıq donmağa başlayıbdı. Orda müəssisələrdə qaz çatışmazlığı başlayıbdı. Xəstəxanalarda e, bilməm generatorlar işləməyə başlayıbdı çünki qaz, elektrik bilməmə yoxdu. Yə hə, bunun nəticəsidir ki, artıq Ukraynaya dəstək azalıbdı. Əbə hal belə bir propaqandanın qurbanı olan ə, şeylər, xəbərlər Çimli var. Şimdi bu təbliğatın Rusiyada Rusiya özünümü, amma Rusiyadakı bu təsdiqlənir ki, qazla bağlı problem var, işıq fasilələrlə verilir vəsə. Bunu Ukraynaçı da yayır, aha. Ə, tutaq ki, ə, Qərb qazsız qalır. Tutaq ki, Ukrayna üzərindən keçən qaz boru xətti, tutaq ki, necə ki hə? o Kuzey axım, şimal axımı akım zərər gördü. Tutaq ki, zərər gördü, bütün hamısı parçalandı, dağıldı. Putin heç Türkiyəyə təklif eləyər miydi ki, indi isə qazı göndəririk Türkiyəyə. Bu artıq Türkiyənin qazı olur. Siz Türkiyəyə ilə əlaqələrinizi elə qurun ki, Türkiyəyə ilə Avropa arasında, Cənubi Avropa arasında Türk axımı 1, Türk axımı 2 deyilən iki boru xətti çəkiblə, hansı ki, hərəsinin kapasitasində 2 milyard kubmetr qazdır. Və bütün bunlar hamısı 2000 16 2017-ci illərdə inşa olunubdu. Ta nəçə il əvvəlcədən güya ki Türkiyənin daxili bazarına qaz ixracatı üçün, amma Türkiyənin qazi, daxili bazarına qaz ixracatı nədənisə əvvəlcədən Avropaya qədər çəkilib. 2017-də və ya 18-də bunları yekunlaşdırdılar, açılışın elədilər. Putin də getdi, Erdoğan da getdi, hər şey gözəl həyata keçirildi. Bütün bunlar nəyi göstərir? Əgər Avropaya qazı kəsmək istəsəydi Putin Türkiyəyə deməyizdi ki, sən artıq qaz xab, xab ə, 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 nə deyirlər ona? Yox, e, xab deyirlər. Axını. Hə, yəni Türkiyəni bir xabx şəklinə gətirirlər bəl, də və, də və də oradan üst ürəy istədiyi yerə siz artıq rus qazı almırsınız, siz türk qazı alırsınız. Bəl. Türkiyə özü qiyməti təyin eləyəcək, özü kimə verəcəyini də. Biz artıq Türkiyəyə göndərir. Bax belə bir mesajlar var. Bunu birbaşa Putin Valdayda açıqladı. Hətta bu Erdoğanı da təriflədi ki, kişi adamdır çətin partnyordur. Dağdır müqavilə bağlamaq, Hı, yəni anlaşmaq çətindir, amma dedim eləyir. Biz onun üçün Türkiyədən əminik ki, o ordakı qaz xəttinə ziyan vurmayacaq. Avropanı dondurmaq istəyən Rusiya iş işte, Türkiyəyə qaz verər. Tür Türkiyə qaz verməsi bütün NATO-nun bölgədəki planlarını alt üst edir. Avropa Birliyinin bütün Hı. uzun illər Avropa Birliyi yaranandan burayana qurulmuş planlar alt üst olur. Niyə? Çünki 50 ildən bu yana Avropanın qapısının ağzında gözləyən Türkiyəyə indi Avropa gəlib ə, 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 Türkiyənin, Ankaranın qapısının qabağında dayanacaq ki nə olar? O Rus qazından bizə də bir az ver də. Bax elə bir vəziyyətə gətir və bütün bunlar Putinun bu planları hamısı Avropanın, Amerikanın bölgədə qurmuş olduğu planları alt üst edir. Elə bir yönləndirir Türkiyəni, isə gəlindir Türkiyədən istəyin. Türkiyə çox böyük bir imkanlar yaradır bu. Və biz də əlbəttə ki, Türkiyə kimi qardaş kimi dövlət qardaş dövlətimizə belə imkanların yaradılmasına sevinirik. İndi Avropa donsaydı. Ola bilsin qiymət qalxıb, amma etirazım yoxdur. Hı -hı. Niyə? Çünki arz və tələb məsələsi var. Yəni ki, спрос предложения. Təklif və tələb. Hə, təklif və tələb. Hə, təklif azalınca, tə, tələb çoxalınca qiymətlər əlbəttə ki, yüksəlməsi normaldır. Yəni ki, qazların, qaz, doğal qaz qiyməti əvvəllər müqayisədə qat-qat yüksəlib. Və ona görə də bəzi müəssisələr alım gücünün aşağı olduğundan dolayı qaz istehsalatını, qaz istehlakını düşürmüş ola bilərlər, amma Rus propaqandası bunu bütün dünyaya baxın Avropa acundan ölür, qazından, soyuqdan ölür falan beş məkan şəklində bir açıqlama eləyir. Amma yenə də Türkiyə faktorunu unutmayaq. Hı. Erdoğan Putin dostluğunu, yaxınlığını unutmayaq və bütün bunların nəticəsində Avropanın soyuqdan donmayacağını da nəzərdən çıxarmırıq. Amma Erdoğan Putin dostluğu və Erdoğan'ın dünən Putin barədə dedikləri də heç deyir Ə, sıradan açıqlamalar deyilər. O da Putini elə müdafiə eləyir ki, Fuad bə insan deyir. O necə deyələ şoka girir. Deyir, hətta qeyd elir ki, yəni Putin bilir nə etməlidir, amma bəzən ona qarşı da elə terror olur ki, ya, sanki ə, bir növ bir dolayısı ilə də bir, bir haqq qazandırırmış kimi görünür və rəisdən açığı biz bunu gözləmləmişik, gözləyirsiz? Yəni bu iqtisadi maraqlardanmı gedir təkcə, Yo, yoxsa manevrdir bularının? Bax bunu ə Putin də Valdai-da dedi. Bəli. Erdoğan da 2019-2021-ci ilin fevral ayında dedi. Dedi ki, Ukrayna və Rusiya müzakirəsində biz öz milli maraqlarımızdan yola çıxaraq fəaliyyət göstərəcəyik. Biz nə Ukraynanın, nə də Rusiyanın tərəfində və ya qarşısında ola bilmərik. Bunu Valdai-da Putin də dedi. Dedi ki, Erdoğan öz xalqının, öz dövlətinin menfaətlərindən yola çıxaraq fəaliyyət göstərir və onunla aparılan danışıqlarımızın nəticəsi də nəticə itibələ Türkiyəyə yönəlik bir fəaliyyətdir. Onun üçün Erdoğan bu dəqiqə o Putin'in nə keçəl başına, nə sarı saçlarına, <laughs> nə boteksli o üzlərinə aşık deyil. Bütün bunlar hamısı hə ha, bizi qaz xabı eləmək istəyirsiniz. Biz çox məmnunuq. Hələ biraz da tüklərdə bir şey var da ya, yağlamaq. Biraz hani yağlayalım gözəlgə. <laughs> daha da şirniklən ki, əbəs. Gəl çatdırılır, Erdoğan'ın sözləri təkcə sizlə bizə deyilmir. O Putinə də çatdırılır ki, Vladimir vlayın Vladimirovich, Recep Tayyipevic Pravosteki slova skazal. O onları daqladı, gətirildi, qoyulur, bu da oxuyur. O moladest yəni qoşuna gəlir. <laughs> Və bütün bunlar hamısı Türkiyənin bölgədə geosiyasi planları dəyiştirmə yönündə fəaliyyətləridir. Amma imicinə ziyan deyilmi? Məsələn, Ərdoğan imicinə bir Ərdoğan duruşuna bir zərbə deyilmi bu ki, kimin yanında oldu Rusiya-Ukrayna müharibəsində? Düzdür, Zelenski təşəkkür elədi, taxıl dəhlizinin açılmasına görə təşəkkürlər. Yə, amma bir şəkildə bir mövqe də vardı ortada. Təriflər var, bunlar tarixdə silinmir, qalır. Ərdoğan nə deyəcək? Yəni görəcəyik. Yəni sizcə Hı -hı. Türkiyə kim bir dövlətin Dövlət propaqandası o qədər də mi ağlısızdı ki, Ərdoğanın qarşısına o mətnini yazıb qoysun. Siz çox yaxşı bilirsiniz ki, Ərdoğan koperatyorların yazmış olduğu mətnləri oxuyur və istər prompterdər olsun, istə kağızdan olsun, yəni bu yenə də deyirəm Putinin ki çəlbəşinə aşiq deyil. Amma hər də nəticə tapdığı. Amma dövlətin, da hə, danışır əlbəttə hı -hı. ki, o istisna deyil. Hı -hı. Yəni bu Erdoğan'ın danışıq nitq qabiliyyəti dünya ölkələri arasında, dünya liderləri arasında bəlkə də birinci yerdədir. Hı -hı. Çox hı -hı. gözəl hı -hı. danışır, hı -hı. bəli. Həm Qurandan kəlamlar deyir, ayətlər oxuyur, surələr oxuyur, şeirlər <laughs> oxuyur. Oxuduğu şeirə görə həbsə girir. Yəni bütün bunlar hamısının nəticə itibarlə Erdoğan'ı zirvəyə çıxardır. Diqqət edirsiniz. Və mən inanıram ki Və bugünkü mən Türkiyəyə getmişdim bu yaxınlarda. Və söhbət edirəm Adana da falan olduq. Adanada da daha çox CHP tərəfdarıdır. Hətta. CHP tərəfdarı olan Adanada da, Türkiyənin Rusiyayla politikası dəstəklənir. Hə. Türkiyənin Hətta. daxilində də zaten hə? kanallarda. Məncə o da propagandadır, deyilmi? Yəni hər nəzər baxan kimi televizora baxır və görür ki, bütün gün Putinə qarşı hücumlar necə orada daha çox tirajlanır. Əlbəttə ki, bütün bunlar hamısı biz deyirik ki YouTube azad bölgədir, Hı -hı. müstəqil mediyadır, amma yenə də YouTube-a fikir verin, ən çox izlənən kanallar dövlət dəstəkli və yaxud dövlət kanallarıdır. Hı -hı. Heç kim belə çıxıb belə indi bizim izləyicilər neçə nəfər baxır? 1100-dən artıq baxır. 1100 nəfər adam baxır, 1100 də nə like istəyirik bu arada. Bəzi. Amma bizim izləyicilərimizin miqyası ə, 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 ə Rusiya Rusiya 1 birinci kanal və yaxud da ki -huh. ə, Rəşadlıca. hə onlar qədər deyil. Eləcə də Türkiyənin propaganda ə, kanalları qədər deyil. Onlar qat-qat yüksək. Çünki onlar ora dövlətin milyonlarını xərcləyirlər. YouTube-dur, Facebook-dur, Instagram, bütün bunlar ticarət müəssisələridir. Bunlar nə deyirlər? Pulunu ver, sənin bu və yaxud digər videonu göstərim. Ləli, Daha religion, çox kütləyə göstərim. Facebook-da Bir də nə videonu yayınlayan kimi o dəqiqə Facebookdan mənə təklif gəlir. Siz bu videonuzu daha çox kitleyə çatdırmaq istəyirsinizmi? Ona basan kimi deyir pulunu ver çatdırım. Boşa düşürsünüz. <laughs> <laughs> Eyni şeyi dövlətə təklif eləyir. Bazardır. <laughs> bəli.